Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Çox əla zövqlə təmir olunmuş bir mənzildir. 108 kvadratdan ibarətdir. Mənzilimizin qonaq otağı ipoteka yararlıdır, qupsası əldədir. Və gördüyünüz kimi burada belə bir TV stand yığılıb. Hazır bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Qupsası əldə. Dövlət tərəfindən ipotekası ayrılmış şəxslər ipoteka şərti ilə mənzilimizi əldə edə bilər. Bütün aksesuarlar quraşdırılıb. Kifayət qədər də geniş mətbəxi var. Üç otaqdan ibarətdir. Binanın iki sürətli lifti var. Liftlər sıxma liftlərindən ibarətdir. Elit bir binalardan biridir. Mənzilimizin giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Solda şkaf yığa bilərsiniz. Burada ikinci otağımız yerləşir. Yataq otağı. Və sonuncu otaq, üçüncü otağımız. Bu otaqdan da eyvanla çıxışı var. Tam mərkəzi, Heydər Parkına 100 metr məsafədir. Xırdalan şəhərin tam mərkəzidir və şəhərə gedən marşrutlar binanın tam qarşısından hərəkət edir. Burada isə yerləşir sanitar qovşaq. 108 kvadrat qiymət 157 min manatdan ibarətdir. Hazır bir mənzildir. Real alıcılara ev sahibi tərəfindən real endirim olunacaq. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.